Hər kəsə salam, kanalıma xoş gəlmisiniz. Müğənni Nəfəs sosial media hesabında yeni video paylaşıb. O rəqs etdiyi videonu sevənləri ilə paylaşıb və bu şərhi qeyd edib. Kimdə alındı, mən rəqs etməyi sevirəm. Kefsiz olanda mütləq rəqs edin. O zaman mükəmməl olacaqsınız şərhi ilə paylaşıb. Biz də sizlərlə yepyeni videonu hazırlamışıq və sizlərə təqdim edirik.